Rusiyaya köçən müğənnif Fədayi Laçın sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Prime Times xəbər verir ki, müğənni Instagram hesabında yeni fotolar paylaşıb. Fərqli stildə görünən müğənninin izləyiciləri tanınmaqda çətinlik çəkiblər. Çoxsaylı xoş rəylər yazaraq sənətçini bəyəndiklərini qeyd ediblər. Sözü gedən fotoları təqdim edir. Son xəbərləri Prime Times'ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.